NATO liderlər toplantısı ilə əlaqədar Türkiyə Nazirlər Kabineti yığıncağının tarixi önə çəkilib. Kabinet 10 iyunda ölkə rəhbəri Rəcəb Tayyip Erdoğanın sədrliyi ilə toplanacaq. Erdoğan 14 iyunda NATO liderlər toplantısında iştirak etmək üçün Belçikanın paytaxtı Brüsselə gedəcək. Buna görə 2 həftədə bir reallaşdırılan kabinet iclası önə çəkildi və 10 iyunda edilməsi qərarlaşdırıldı. Yığıncaqda təhlükəsizlik, ölkə içi və sərhəd xaricində davam edən terrorla mübarizə, iqtisadi proseslər və NATO zirvə toplantısından əvvəl xarici siyasətlə bağlı mövzular danışılacaq. Bu anda Qarabağda ölən erməni hərbiçilərinin rəsmi təsdiqlənmiş sayı 3700 nəfərdir. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan deyib. Onun sözlərinə görə bu rəqəm 4000-ə yüksələ bilər. Paşinyan Ermənistan müxalifətini Azərbaycanın maraqlarına xidmət etməkdə ittiham edib. Müxalifət Ermənistan hökumətini müharibəni başlatmaqda günahlandıraraq Bakının dəyirmanına su tökür. Qeyd edək ki, bundan əvvəl 2-ci prezident Robert Koçaryan Ermənistan hakimiyyətinin səhv davranışları nəticəsində Qarabağda müharibənin başlandığını deyib. ABŞ prezidenti Joseph Biden iyunun 14-dən NATO sammitində Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanla Qarabağ məsələsini müzakirə edəcək. Bu barədə Joseph Bidenin Milli Təhlükəsizlik üzrə müşaviri Jake Sullivan jurnalistlərə bildirib. O qeyd edib ki, dövlət başçılarının görüşündə Qarabağ məsələsi ilə yanaşı həmçinin Suriya, İran və Əfqanistan mövzuları diqqət mərkəzində olacaq. Biden Erdoğanın təkbətək görüşünün detallarını açıqlayan Ağ Ev rəsmisi iki liderin Aralıq dənizinin şərqi, Suriya, İran, Qarabağ kimi regional məsələlərə dair geniş və əhatəli gündəliyi olacaq deyə bildirib. Görüş əsnasında Türkiyənin Əfqanistandakı danışıqlarda və diplomatiyada oynayacağı rolunun da gündəmdə olacağını qeyd edən Sullivan, görüşdə iki ölkənin fərqli mövzularının da gündəmə gələcəyini deyib. Prezident Biden, Prezident Erdoğanı çox yaxşı tanıyır. Bu iki şəxs bir-birləri ilə çox vaxt keçiriblər. Biden və Erdoğan bu fürsətdən istifadə edərək münasibətlərin bütün aspektlərini nəzərdən keçirməyi səbirsizliklə gözləyirlər. Qeyd edək ki, öz növbəsində Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan da daha əvvəl NATO sammitində ABŞ prezidenti Joseph Bidenlə müzakirəsini planlaşdırdığı mövzunu açıqlayıb. Türkiyə lideri bildirib ki, Amerikalı həmkarı ilə ABŞ və Türkiyənin münasibətlərindəki gərginliyi də müzakirə etməyi planlaşdırır. Soruşacağam ki, bizim münasibətlərimiz niyə belə gərgin oldu? ABŞ prezidenti Joe Biden ilə Ukraynalı həmkarı Vladimir Zelenski arasında telefon danışığı olub. Bu barədə ABŞ liderinin Milli Təhlükəsizlik üzrə müşaviri Jake Sullivan jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə Biden Ukrayna prezidentini bu yay Vaşinqtona dəvət edib. Qarabağdakı döyüşlər zamanı ölən daha 2 erməni əskərin cəsədinin qalıqları qarşı tərəfə təhvil verilib. Meyitlər Cəbrayıl rayonu ərazisində aparılan axtarışlar zamanı aşkar olunub. Bildirilir ki, ölən hərbiçilərin şəxsiyyəti məhkəmə tibbi ekspertizasından sonra müəyyən ediləcək. Bununla da indiyədək tapılan erməni hərbiçilərinin meyitlərinin sayı 1560-a çatıb. Avropa İttifaqı Şurasının sədri Charles Michel ilə Rusiya prezidenti Vladimir Putin arasında telefon danışığı başlayıb. Bu barədə Avropa İttifaqı Şurasının yaydığı məlumatda qeyd olunub. Avropa İttifaqı ilə Rusiya arasındakı münasibətlər aşağı səviyyədədir. İndiki və gələcəkdəki belə vəziyyət tərəflərin heç birinin maraqlarından cavab vermir deyə Charles Michel Putinlə söhbətindədir. Charles Michel və Vladimir Putin Qarabağdakı vəziyyəti də müzakirə ediblər. Ermənistanın Qarabağ məsələsində müttəfiqi yoxdur. Bunu Ermənistanın ilk prezidenti Levon Tel-Petrosyan bildirib. Erməni Milli Konqresi Partiyasından Ermənistanın baş naziri vəzifəsinə namizədin sözlərinə görə bu barədə təxminən 25 il əvvəl danışıb. Tariximizdən dərs almaq istəmirik. Eyni səhvləri təkrarlasaq, ən çox rədd edilmiş dövlətlərdən biri olacaq. Və məsələn, Yəmən və ya Somali kimi. Tel-Petrosyan əlavə edib. Nikol Paşinyana sadəcə yazdığım gəldiyindən mübahisədən imtina etdim. Çünki bu Paşinyanın intiharına səbəb ola bilər.
Erməni Milli Konqresinin liderinin fikrincə Paşinyanın özü bunu 2009-cu ildə deyib. İlk prezident həmişə haqlıdır. Levon Petrosyan bildirib ki, vaxtında Ermənistanın ikinci və üçüncü prezidentləri Robert Koçaryan və Seyid Sarkisyan onun hərəkət etmək təklifini qəbul edərdisə, hakimiyyətin dinc istifasına nail olmaq və normal böhran hökuməti qurmaq mümkün olardı. Bu vəziyyətdə Nikol Paşinyan gedərdi. Texnokratik hökumət qururlardı. Ancaq Koçaryan və Seyid Sarkisyan bu təklifi rədd etdilər. Amansız döyüş olacaq. Ola bilsin ki, hətta vətəndaş müharibəsi hər iki tərəfdə də minlərlə pozuntu olacaq. İdarə olunmaz hala gələcək, hadisələr baş verəcək. Birinci prezidentin qiymətləndirməsinə görə müharibədəki ən ağır məğlubiyyətdən sonra tərəflər ölkəni daha dərin bir uçuruma aparırlar. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov, Fransalı və Almaniyalı həmkarları Jean-Yves Le Drian və Heiko Maasla telefonla danışıb. Məlumata görə, xarici siyasət idarələrinin rəhbərləri Azərbaycan-Ermənistan sərhədindəki və Dağlıq Qarabağ ətrafındakı vəziyyəti, həmçinin Azərbaycan, Ermənistan və Rusiya liderlərinin 9 noyabr 2020-ci il tarixli və 11 yanvar tarixli bəyanatlarının müddəalarının yerinə yetirilməsinin gedişatını müzakirə ediblər. Atəşkəs rejiminə ciddi riayət olunmasının, eləcə də ortaya çıxan fikir ayrılıqlarının siyasi və diplomatik yolla həllinin vacibliyi vurğulanıb. Nazirlər ATƏT Minsk qrupunun Azərbaycan və Ermənistan arasında danışıqlar prosesindəki rolunu təsdiq ediblər. Rusiya tərəfindən qeyd olunub ki, beynəlxalq təşkilatların danışıqlar prosesində hər hansı bir iştirakı yalnız Bakı və İrəvanın razılığı ilə mümkündür. Dünən Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu arasında telefon danışığı olub. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinə məlumat verilib. Nazirlər bölgədə mövcud olan cari vəziyyət, o cümlədən üçtərəfli bəyanatların icrası ilə bağlı fikir mübadiləsi aparıblar. Telefon danışığı zamanı həmçinin iki tərəfli əməkdaşlıq gündəliyi üzrə müzakirələr aparılıb. Nazirlər eyni zamanda qarşılıqlı maraq doğuran digər məsələləri müzakirə ediblər. Məlum danışığı Şeyx.az dəyərləndirən siyasi şərhçi Asif Nərimanlı bildirib ki, rəsmi məlumatlar olmasa da Çavuşoğlu'nun növbəti dəfə Azərbaycana səfəri barədə söhbətlər var. Belə bir səfər baş tutmasa belə, nazirlər Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğanın səfəri zamanı müzakirə ediləcək məsələlərin öncədən müəyyənləşdirilməsinə dair fikir mübadiləsi aparıblar. Ərdoğanın səfəri dövründə regionda nələrinsə dəyişməsi gözlənilir. Xüsusən hərbi sahədə dəyişikliklər nəzərdə tutulur. Fikrimcə, Türkiyə Qarabağdakı sülhməramlıq kontingentinin tərkibində sayı hesabı məsələsinin gündəmə gətirə bilər. Çünki 10 noyabr razılaşmasından sonra Türkiyədə belə bir təklif var idi ki, Türk hərbiçiləri də ruslarla eyni sayda olsun. İyunun 2-sində Ərdoğanın rəhbərliyi ilə təşkil edilən Türkiyə Milli Təhlükəsizlik Şurasının iclasında Ağdamdakı Türkiyə-Rusiya hərbi monitorinq mərkəzinin fəaliyyəti müzakirə olunmuşdu. Düşünürəm ki, hərbi məsələlərin müzakirəsinə dair gözləntilər var. Nazirlər də telefon danışığı zamanı məhz bu məqamları müzakirə ediblər. Analitik bildirib ki, Türkiyə və Azərbaycan üçün vacib olan digər məqam Zəngəzur dəhlizidir. Bu məsələ üzərində işlər gedir. Üçtərəfli bəyanatın 4-cü maddəsinin, yəni erməni hərbi birləşmələrinin çıxarılması əsasdır. Ərdoğanın səfərindən sonra Azərbaycanın məhz 4-cü maddənin icrası ilə bağlı şərtləri və tələbləri daha da sürətlənəcək. Çavuşoğlu ilə Bayramovun danışığı bu prosesin hazırlığı ilə əlaqədardır.